Biz bu verişte ne demiştik? Güya mən iddia edirəm ki, erməni tərəfinin burada heç bir günahı yoxdur və bütün bunları yaradan, təşkil edən Azərbaycan tərəfidir. Təhlükə yoxdur. Sivil mübarizə aparılmaqdadır. Və mən sizi inandırım ki, heç erməni tərəfində də belə bir niyyət yoxdur. Və bugün bu sivil qarşıdurmanı pozan Azərbaycan tərəfidir. Azərbaycan tərəfidir, rəsmi Bakıdır bu qarşıdurmanı təşkil edən. Bəli, mən deyəndə ki, heç erməninin bəlkə belə bir niyyəti də yoxdur. Mən nəyi nəzərdə tuturdum? Ona görə ki, işğal altında, ərazisi işğal altında olan tərəf bizik. Onlar qalibdir. Və atəşkəs olarkən siz istənilən ATƏT-in Minsk qrupunun həmsədrindən soruşun və mən bunları soruşmuşam və off the record mənə deyilənlər hər zaman bundan ibarət olub ki, biz atəşkəs pozulanda birinci Azərbaycandan şübhələnirik. Mən yenə də kimin davanı başladığı məsələsinə girməyəcəm. Bunu ayırd etmək çətin məsələdir və əhəmiyyətli də məsələ deyildir. Yəni bu əslində ermənilərin eşitmək istədiyi bir şeydir. Georgetown Universitetində bir erməni həmkarımla auditoriyanın suallarına cavab verirdim. Bir Azərbaycanlı gəncdir, müsahibə verir və deyir ki, əlimizdən gələn qədər vuruşduq və savaşdıq. Onlar Azərbaycanın imici üçün nəsə yaxşı bir iş görmüş olurlarmı? Baxın, adam deyir ki, mən əlimizdən gələn qədər vuruşduq və savaşdıq. Siz nədən ötrü vuruşdunuz və savaşdınız? Azərbaycanlı imicinin xuliqan, bandit olduğunu təsbit etməkdən ötrü mü? Siz nə qazandınız və nəyə görə onlar ümumiyyətlə səfirliyin müdafiəsinə qalxmalıdırlar? Biz demişdik ki, Azərbaycanda vətəndaşlarımızın həqiqi vətən yanğısı vardır Azərbaycanda və xaricdə. Bu, Azərbaycanın milli maraqlarının müdafiəsi demək deyildir. Qarabağ bura deyildir. Savaşlar Qarabağda gedir. Savaş Azərbaycan-Ermənistan sərhədində gedir. Və siz bugün səfirliklərin çağırışı ilə oraya çıxmaqla əsla vətənə xidmət etmiş olmursunuz. Siz burada vətənpərvərlik görürsünüzmü? Vətənpərvərliyin V hərfini görürsünüzmü? Bu şüvənlikdir. Vətən şüvənlikdir. Yəni burada siz nəsə bir yanlışlıq görürsünüzmü?